Ukraynanın Lugansk vilayetinde eyni adlı stansiya bugün səhər saatlarında ağır mermi ateşinə tutulub. Ukrayna Silahlı Qüvvələrinin əməliyyat mərkəzinin məlumatına görə hadisə nəticəsində stansiyadakı uşaq bağçası tamamilə yararsız hala düşüb. Məlumata görə iki nəfər bağça əməkdaşı ağır yaralanıb. Xoşbəxtlikdən həmin vaxt uşaqlar bağçada olmayıb. Əməliyyat mərkəzi ateşin Rusiya Silahlı Qüvvələri tərəfindən atıldığını bildirir. Qeyd edək ki, ateşə tutulan ərazi Ukrayna Silahlı Qüvvələrinin nəzarətindədir.